Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Müğənni Sevda Yahyayevadan xəbər var. Sevda Yahyayeva sosial media hesabında yeni paylaşım edib. Paylaşımda Sevda həyat evində görüntülənib və onun yer bellədiyi görüntülər Instagram izləyiciləri tərəfindən maraqla qarşılanıb. Həmin görüntüləri sizlərə təqdim edirik. Buyurun, izləyin. Alaqları təmizləyir. İşdən sonra, efirdən sonra qaça-qaça gəlir bağa. Görün, nə qədər təmizləyir, baxın. Budur, bacararsınız, baxın. Maşallah. Çömeleyim biraz. Yok, ben sana kıymam sana. Çok sağ ol.